zor dağa qaldır, o havar dağdan yendirir. Mən o prosesə dəstək vermişəm da, çıxış eləmişəm, alqışlamışam. Ancaq bu günləri baxıram, bax, o biz nəyi qazandıq? Ancaq demişəm ki, eyni zamanda alqışlayanda da, demişəm, qardaş, bu sonda Azərbaycan dövləti bunu qərar verməlidir. İctimai qüvvə, hər hansı bir qeyri-hökumət təşkilatı gedib məsələni həll eləyə bilməz. Sən git gömrüyü qurura, sərhəd postluğu yaraq, nəzarəti yaraq, sülh məramlı o demək deyil ki, sən gəlib küllü ixtiyar vermişsən ora, Ermənistanın Azərbaycan sərhəddində git postluğu qoy, nəzarətini qoy, nəzarətindən kənarda da bəli, Rus ordusu, sülməramlı ordu demirəm, Rus ordusu, mən nə vaxt mən erməniyə təcavüz eləsəm, erməni öldürmək istəsəm, onunla qoyulacaq. Mənim gömrüyümü, mən niyə vermişəm Rusun əlinə? Mən təbii sərvətimi niyə vermişəm ki, onlar oradan talasını aparsın? Və orada da aşırı iyrətliyə gedir. Artıq sən bunu təşkil eləmirsən. Bax, hamı bilir ki, hər kəs bilir, da, bütün beynəlxalq təşkilatlar da bilir. Bütün Azərbaycan cəmiyyəti də bilir ki, orada təşkilatçılığı eləyir dövlət. Ay, sən bir dənə şuar verməyi, hakimiyyət kimsə buna tapşırılıb eləyir da, nə deməkdir? Bax, sizə sual verirəm. Bax, baxırım, ruh xəcalət çəkirəm ki, ya, bu nə deməkdir? Azərbaycan oyaqdı, sərvətinə dayaqdı. Azərbaycan oyaqdı, güneydən gələn şuardır. Sərvətə dayaq nə deməkdir? Sən təşkil etdiyin yerdə bir normal şuarı verə bilmirsən sən. Bir normal şeyi təşkil eləyə bilmirsən. Nəticədə nə oldu? Sizə təklif eləyir. Hansı şuarla çıxış eləsinlər? O uzun bax, elə mən imenli o şeyə demişəm də bax, o şuara görə deyirəm. Ha, o şuara görə. Tutaq ki, söhbət gedir ki, sərvətimizə sahib çıxaq da. Dövlət mənim, sərvət mənim, yurt mənim, döyüşlərdə yenilməz bozqurt mənim. Bax, o şuara götürmüşəm. Ha, oradan o fikri demək istəyirsən ki, sərvətə sahibsən. Sərvətə sahib çıxaq. Siz olsaydınız bu şuarı. Sərvət yox, həm 100 dənə. 100 dənə şuar verərəm. Mənası yerində, məntiqi yerində. Yəni, axırda da neynir? Orada göyərçini boğdu, atdı göyə. Azərbaycan rüsvəyə. Və sonda da neynir? Ora baxıram, cavan uşaqlardır. Onu təşkil eləyənlər. Mənim sözüm o gənclərə deyir ki, cavanlara deyir ki, baxıram da onlar tutuquşu kimi öyrədiblər. Oradan da indi təzədən ermənilərə sevgi şeyləri göndərirlər. A, bu anaları niyə ürəyim partladırsınız? Bu şəhid anaları niyə təhqir edirsiniz? Və 4000 biz şey vermişik axı. Qazi vermişik axı. 4000 şəhid vermişik axı. Postumuzu qurmalıyıq orada. Rəsmi Bakı hərəkətə keçməlidir. Bəli, rəhmin Bakı hərəkətə keçməlidir. Təkrar edirəm. Bax, hansı dövlət dünya səviyyəsində bir dənə nümunəni göstərin ki, bir ölkəyə sülh məramlı gedir, gedir onun sərvətinə, həmin ölkəni qoymuş ki, getsin, tutaq ki, təbii sərvətlərini istismar eləsin. Orada öz hakimiyyətini, o ölkənin hakimiyyət strukturlarını alır ələ, o ölkənin dövlət strukturlarına ona imkan vermir. Var belə bir nümunə dünya tarixində. Sülh məramlının birinci sülh məramlığı beynəlxalq statusu olur. Onların da vəzifəsi nədir ki, münaqişə eləyən xalqların arasında, yəni bu qarşı durma olmasın deyə, bir-birinə təcavüz olmasın deyə onun qarşısını almaqdan ötərdir. Hansı səlahiyyəti verib ki, gəlib ölkənin, Azərbaycan, qardaş, bizim ərazimizdir, bütün beynəlxalq millətlər təşkilatı səviyyəsində, bütün dünya səviyyəsində Dağlıq Qarabağ Azərbaycan ərazisi kimi tanınır, tanınmır. Azərbaycanın ərazi bütövlüyü tanınır, tanınmır. Azərbaycan da aparıb Ermənistanla Azərbaycanın arasında həmin Laçın yolunda postunu qursa, orada nəzarəti görsə, gömrüyünü qoysa, yəni hansı beynəlxalq hüququna buna deyəcəklər ki, yox olmaz. Və yaxud tutaq ki, həmin ordu gedib kimsən ki, sən mənim gəlib orada sərvətimi talıyırsan, aparırsan, qardaş, burada Naxçıvan, bax, faktiki nədir? Naxçıvan 30 ildən artıqdır blokada şəraitindədir. Biz bunu qaldırıb çıxıb subut eləyə bilməmişik. Blokadada faktiki bizik. Naxçıvan blokadadadır. Ermənistan 30 ildir Azərbaycan torpağını işğal eləyibdir, faktiki Ermənistandan birləşdiribdir. 44 gün müharibədə də biz torpağımızı işğaldan azad eləyəndən sonra da yol vermişik, küllü ixtiyarı vermiş yora, yenə oradan Dağlıq Qarabağdan Ermənilər istədiyi vaxtı İrəvana keçir, istədiyi vaxtı gəlir. Bu blokada da deyil. Mən ki gedib orada göstəriş verir, nə nədir? Deyir, saysal Azərbaycan şey, Dağlıq Qarabağı blokadaya salır. Axı salmayıb və sən sal, biz Ermənistanın beynəlxalq səhiyyə dəstavuz verdik. Bax, Rusiya çökür. Birinci bu şeylərə maştabda baxmaq lazımdır. Dünya səviyyəsində gedən savaşa biz necə ki? Erməni, bu Dağlıq Qarabağ məsələsində, erməni, müsəlman məsələsində baxırıq, ucuzacaq. Çünki onu beynəlxalq səviyyədə xristiyan təsibkeşliyi ilə erməniyə sahib çıxacaqlar. Ancaq biz bunu göstərsək ki, beynəlxalq səviyyədə Rusiya qarşı bu dəqiqə bütün dünya düşüb Rusiyanın üstünə. Rusiyanı faktiki Qafqazdan çıxartmaqdan maraqlıdır beynəlxalq güclər.
Rusiyanın burada müttəfiqi İrandı, Ermənistandı, vəssalam, dünyada ikinci müttəfiqi yoxdur. Və dünya bunu sıxışdırır ki, Qafqazdan çıxarsın. Biz indi erməni təsəvvür etsən, gör ki, Rus batır. Erməni bu vəziyyətdə, erməni dövlətin burada Rus yaradır. Rus bizim ermənin bərarəyibdir. Erməni görür ki, Rus batır. Bax, Paşinyan nə şeyə imza atmadı. Nə də çağırılanır. Niyə? Çünki görür ki, Rus batıb. Rus batır artıq bu yönünü dəyişir ki, ölkəsini Avropaya tərəf aparsın. Qərbə. Yəni, qərbə tərəf aparsın ki, Rusun batır, Rusunla bir yerdə batmasın. Təzdən Azərbaycan isə bunun əlində dəstavuz verir. Və burada sanki Rusun müttəfiqi bizik kimi göstərir. Bunu eləmək olmaz axı.